Bakışehir Baş Polis İdarəsi, Avropada yaşayan Azərbaycanlı mühacirlər, blogger Sadıqlı Tural Ələfsətoğlu və jurnalist Hüseynov Fikrət Nurəlioğlu barəsində axtarış elan edib. Unikal xəbər verir ki, bu barədə Bakışehir Baş Polis İdarəsinin saytında məlumat yerləşdirilib. Bildirilib ki, Tural Sadıqlı barəsində Azərbaycan Cinayət Məcəlləsinin 178.3.1-ci tərəduzluq mütəşəkkil dəstə tərəfindən törədilmişdə, Fikrət Hüseynov barəsində isə 178.3.1-ci tərəduzluq mütəşəkkil dəstə tərəfindən törədilmişdə, 318.1.2-ci qanunsuz miqrasiyanın təşkili, 320.1-ci rəsmi sənədləri, dövlət təltiflərini, möhürləri, ştampları, blankları saxtalaşdırma, qanunsuz hazırlama, satma və ya saxta sənədlərdən istifadə etmə maddələri ilə axtarışa verilib. Qeyd edək ki, Tural Sadıqlı Almaniyada, Fikrət Hüseynov isə Niderlandda yaşayır.